Metropoliten rəhbəri bircə dəfə də olsun metro xərclərinin maya dəyərinin necə hesablanması ilə bağlı hansısa bir açıqlama verməyib. Bu fikirləri Mediaposta metronun qiymətinin qalxması ilə bağlı fikirləri şərh edərkən iqtisadçı Natiq Cəfərli söyləyib. O bildirib ki, Metropoliten rəhbərliyi artıq bir neçə ildir ki, metroda gediş haqqının maya dəyərinin yüksək olması ilə bağlı bəyanatlar verir. Amma bugün Metropoliten rəhbəri bircə dəfə də olsun maya dəyərinin necə hesablanması ilə bağlı hansısa bir açıqlama verməyib. Yəni hansı kriteriyalara görə maya dəyəri hesablanır? Bir sərnişinin, məsələn, Həzi Aslanovdan İçəri şəhər metrosuna daha doğrusu gəlməsi də eyni qiymət olsun, İçəri şəhərdən sahil metrosuna getməsi də eyni qiymət olsun. Yəni, bax, burada sərnişin daşımanın hansı parametrlərə görə maya dəyərini hesabladıqlarını söyləmirlər. Keçən ildə metro işləməyib, cəmi 2 ay yarım işləyib, yəni 3 aya yaxın işləyib və ona görə də maaşlar da ödənildiyindən, başqa xərclər də olduğuna görə, o keçən ilin parametrlərinə görə maya dəyəri zaten yüksəlməli idi. Çünki maaşlar ödənilirsə, il boyu ödənilib, metro işləməsə də metropoliten işçilərinə, amma sərnişin daşıma həyata keçirilməyib. Ona görə də maya dəyəri yüksəlir. İndi bu son zamanlar metropoliten ətrafında gedən söz-söhbətlərin məğzi ondan ibarətdir ki, sanki əhalini metroda gediş haqqının qalxacağına öyrəşdirmək istəyirlər. Yəni 97 qəpik kimi bir rəqəm ortaya atılıb, heç bilinmir ki, bu rəqəmin mənbəyi nədir. Amma düşünürəm ki, bu söhbətlərin, bu müzakirələrin sonunda metropolitendə qiymət artımı olacaq. Çox güman ki, təqribən 50 qəpik civarında olacaq və bu 50 qəpik civarına qiyməti qaldırmaq üçün indidən ictimai müzakirələrə belə fikirlərin yönləndirdiyini görürük.